Bizim kəndimizdə əvvəldən köhnə tipli bağça olub. Uşaqlarımız bu bağçada çox əziyyət çəkirdilər. Qışda soyuq olardı, uşaqlarla məşğul olmaq çətin olardı. Qısa bir müddət ərzində yeni tipli uşaq bağçası tikilib, hal-hazırda tam təmirli, hazır vəziyyətdədir. Uşaq bağçası əvvəl çox bərbad vəziyyətdə idi. Yəni biz uşaqları vaxtı-vaxtında bağçaya dəvət edə bilmirdik. Təlim tərbiyəsi ilə məşğul ola bilmirdilər. Ərazimizin bütün kənd ziyalıları adından bağçanın ərsə gətirilməsində əmək olan bütün işçilərinə, bütün əməkdaşlarına dərin təşəkkürümüzü bildiririk.